Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xalq artisti Mələk xanım Əyyubovanın qardaşı, müğənni Ramal İsrafilovun xanəndə atası Əli Yaqub bəy vəfat edib. Axşam Nöqtəz xəbər verir ki, bu barədə Mələk xanım Əyyubova sosial şəbəkədə paylaşım edib. Böyük kədər hissi ilə bildirirəm ki, bugün mənə ata əvəzi, böyük qardaşım, elimizin obamızın tanınmış xanəndəsi Əli Yaqubu itirdim. Allah rəhmət eləsin, torpağı nurla dolsun. Amin.